Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Qəbələ rayonuna səfər edib. Prezident İlham Əliyevə son illər rayonda görülən işlər, həyata keçirilən layihələr barədə məlumat verilib. Bildirilib ki, rayonun sosial-iqtisadi göstəriciləri xeyli yaxşılaşıb. Prezident İlham Əliyev oktyabrın 28-də Qəbələ rayonunun Vəndam qəsəbəsində dekorativ külçülük istixanası ilə tanış olub. Dövlət başçısına istixanada görülən işlərlə bağlı məlumat verilib. Bildirilib ki, Azros MMC xüsusi qızıl gül növlərinin yetişdirilməsi üçün Qəbələ rayonunun Vəndam kəndində istixanaların quraşdırılması işlərinə 2017-ci ildən başlayıb. Bu məhsullar bazara Made in Azərbaycan brendi ilə çıxarılacaq. Bundan başqa Qəbələ rayonunda 110-35-10 kilovatlıq Qəbələ elektrik yarımstansiyası yenidən qurmadan sonra istismara verilib. Prezident İlham Əliyev yarımstansiyada yenidən qurmadan sonra yaradılan şəraitlə tanış olub. Dövlət başçısı Qəbələ elektrik yarımstansiyası və eyni zamanda 110-35-10 kilovatlıq Ağdaş elektrik yarımstansiyasını işə salıb. Daha sonra ölkə başçısı Qəbələ şəhərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin istifadəyə verilməsi mərasiminə qatılıb. Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin Qəbələ filialının da açılış mərasimi olub. Azərbaycan Prezidenti açılış mərasimində iştirak edib. Filialda yaradılan şəraitlə tanışlıqdan sonra dövlət başçısı müəssisənin kollektivi ilə görüşüb.